Rusiya bu müharibəyə güya Ukrayna xalqını müdafiə etməkdə onu geyindirməyə çalışır. Bu dırnaqarası müdafiənin əslində nə olduğunu məndən yaxşı bilirsiniz. 3 həftəlik eskalasiyada yüzlərlə insan həlak olub. Ruslar indi Mariupolu darmadağın edirlər. Volnovakha və bəzi başqa şəhərlər artıq yer üzündən silinib. Yəqin ki, Rusiya ordusunun planlarının puç olduğunu görürsünüz. Ukrayna hərbiçiləri artıq 15 mindən çox Rus əskərini məhv ediblər. Rusiya bu müharibədə məğlub olacaq və ölkədə xaos yaranacaq. Bu barədə Ukraynanın müdafiə naziri Aleksey Reznikov Facebook səhifəsində yazıb. O, həmçinin Rusiya əskərlərinə müraciət edərək onları təslim olmağa və mübarizəni dayandırmağa çağırıb. Vurğulayıb ki, təslim olan Rus hərbiçilərinin təhlükəsizliyinə təminat verilir. Qeyd edək ki, Ukraynada müharibə başlayandan 3780 yaşayış binasına ziyan dəyib. 651-i isə tamamilə dağıdılıb. Ölkənin Fövqəladə Hallar Xidmətinin rəsmisi Roman Primuş bildirib ki, bu statistika işğal altında olan ərazilərdəki vəziyyəti əks etdirmir. Dağıntıların həqiqi göstəricilərinin bundan daha çox olduğu vurğulanıb.